Hər kəsə salam, mən Cəlilabadan Göytəpə şəhəri Vasif Hüseynov adına 2 nömrəli tam orta məktəbinin 8A sinif şagirdi Ümid Həsənov. Mən bu günlər sizinlə Elxan Elatlının Qisas Gecəsi kitabından bəhs edəcəyəm. Bu kitab mənim oxuduğum 3-cü kitabdır. Bu kitabı mən çox bəyəndim. Bu kitabda Mübariz İbrahimovun qəhrəmanlığından, şəhidliyindən, uşaqlıq və gənclik dövrlərindən də bəhs edir. Mübariz İbrahimov hələ 3 yaşı olanda düşmənə qarşı bir nifrət hissi oyanır və o boks məşqlərinə başlayır, hərbi hissəyə yollanmağa can atırdı, düşmənləri öldürməyə hələ uşaq ikən. Hətta dayısı demişdi ki, mənə bir tapanca verələr, mənə bir avtomat verələr, bir də ermənilərin sürüsün, mən onların hamısını qıraram. Və Mübariz İbrahimov bu sözündən sonra hər kəsi heyrətə gətirmişdir. Mübariz İbrahimovun 18 yaşı çatanda o hərbi hissəyə yollanır. Oradan da atasının razılığını alaraq gizir kimi fəaliyyət göstərir. Tərtər rayonuna, Coranboy rayonuna, sonra isə Tərtər rayonuna yola düşür. Sonra isə Mübariz 18-19 iyun gecəsi saat 10 radələrində düşmən tərəfə yollanır. Orada neçə saat döyüş ağır döyüş keçirdir və düşmənin bir çox silah sursatlarını partladır və bir çox düşmənləri də öldürür, hətta çoxunu da yaralayır. Mübariz tək başına və Mübariz səhər saat 5-də şəhid olur. Və mən də hər kəsə tövsiyə edirəm ki, Elxan İlatlının Qisas Gecəsi kitabını oxusun. Bu kitabı mənə verdiyinə görə Samirə Əmrəxovaya öz təşəkkürümü bildirirəm.